Mən balaca uşaq idim. Nənəm evimizin tirindən kəndir sallayıb nehrə çatlayardı. Mən yürüyüb nehrənin o biri ucundan yapışardım. Nənəmlə bərabər nehrə çatlayardım. Bəzən nehrə məni itələyərdi, mən yıxılardım. Nənəm mənə baxıb gülərdi. Məni durduzub təzədən nehrə çatlayardı. Sonralar üç ağacı baş-başa bağlayıb, kəndiri ondan asıb nehrəni onda çatlayardılar. Bu üç ağacın adı çatma idi. Çatma el yaylağa gedəndə nənələrin, anaların ən yaxşı istifadə vasitəsi idi. Yaylaqda evin tiri olmadığından çatma çox əlverişli idi. Çatmanı nehrəni yükləyərdilər atın dəvənin belinə, gedərdilər yaylağa. İnəklər, qoyunlar dağların ətirli çiçəklərindən otlayıb, yataqlara gələndə əmcəkləri südlə dolu olardı. Nənələr sərniçləri götürüb inəkləri, qoyunları sağmağa gedərdilər. Sərniçlər südlə aşıb daşardı. Nənəm südlə dolu sərnici çadıra gətirib, qazanın ağzını ağ parça bağlayıb südü süzərdi. Südü bişirib qatıqçalardı. Qatığı nehrəyə töküb çaxlayardı. Bir müddətdən sonra nehrənin içində yağ ayrandan ayrılıb üzə çıxardı. Nənəm qablama deyilən mis qabı gətirib, yağı həmin qabın içinə yığardı. Nehrənin içindəki ayranı böyük bir qazana boşaldardı. Üç daş qoyub ocaq qalayardı. Qazanı o daşların üstünə qoyub ayranı çürüdərdi. Biz uşaqlar intizarla gözləyərdik ki, nənəmiz bizə nə vaxt ləzzətli nehrə yağından yağ yaxmacı verəcək. Nənə təhnədən çörək götürüb onu hissələrə bölər, üzərinə yağ yaxıb bizə verərdi. Biz uşaqlar nənənin verdiyi yağ yaxmacını ləzzətlə yeyərdik. Və uşaqlığımız kino lenti kimi gözlərimizin önündən keçib gedir. Gəlin nənə və babalardan bizə miras qalmış adət-ənənələri unutmayaq. Onların zaman-zaman qoruyub saxladıqları və zəmanəmizə qədər gətirib çıxardıqlarına sahib çıxaq.